Son günlər uşaqlar arasında qripin daha bir növü yüksək hərarətlə müşahidə olunan xəstəlik yayılıb. Bu simptomla müayinə edilən uşaqların əksəriyyətində influenza virusu aşırı edilir. Həkimlər həyəcan təbili çalır. Övladlarınızda bu əlamətləri aşırı etdiyidə dərhal həkimə müraciət edin. Əks halda xəstəliklə mübarizə nəticə verməyəcək. Qrip kimi tanınan influenza burun, boğaz və ağciyər infeksiyasına səbəb olan həyati təhlükəli və yüksək hərarətlə baş verən yoluxucu xəstəlikdir. Elə son günlərdə əksər uşaqlarda müşahidə edilən yüksək hərarət uzun müddət davam edir. Qızdırma olur, öskürək olur uşaqlarda. Qorumaq çox çətindir. Uşaqda qızdırma olduğuna görə gətirdim. Məlum ki, xəstəliklər yayılıbdır. Ona görə bugün gətirim, uşağı yoxlatdırım. Uşaqlarda qızdırmada hərarətlə olur. İndi biz onun çarşı qarşısını alaq. Elmi Tədqiqat Pediatriya İnstitutu da bildirdi ki, hazırda uşaqlar arasında kəskin respirator xəstəlikləri müşahidə edilir. Virusa yoluxma daha çox 0-5 yaşlı uşaqlar arasında olur. Əsas simptomların nədən ibarətdir? Bu yüksək hərarət, iştahsızlıq, ümumi zəiflik, baş ağrısı, əzələ ağrıları müşahidə oluna bilər, zökəm və s. Böyüklərdən fərqli olaraq uşaqlarda ishal və qusma da qeyd oluna bilər. Sözsüz ki, bu simptomların çoxu yüksək hərarət fonunda keçir. Risk qrupundan olan uşaqlara isə ildə bir dəfə də qrip əleyhinə peyvənd tövsiyə olunur. Bundan başqa, qapalı məkanları havalandırmaq, gün ərzində bolmayı içirtmək, mümkün qədər stresdən uzaq yuxlu, yuxu problemi olmamalıdır bu uşaqlarda. Hərarətin də əgər 38-dən yuxarı olanda hərarətini salmaq məsləhət görünür. Ağır hallarda ağırlaşma, adətən influenza virusu çox yüngül keçir uşaqlar arasında. Ağırlaşmalar olanda mütləq həkimə müraciət edib, həkim nəzarəti altında antibakterial terapiyanı təyin eləmək olar. Qeyd edək ki, cəmiyyətdə qrip kimi tanınan influenza əsas hava damcı yolu ilə yayılan yüksək yoluxuculuq ehtimalı olan respirator xəstəlikdir. Şəfəq Abbas, Pərviz Vilqaroğlu, Space Xəbər.